Daş çarxxanaları vaxtaşırı bu məsələyə toxunuruq çünki xüsusilə də həmin ərazilərdə tozdan əziyyət çəkillər. Ötən gündüz də bir xəbər verilmişdi ki, Bakıda və Abşeron yarımadasında e, tozun miqdarı normadan artıqdı deyə daş çarxxanalarının da bu tozun artmasında rolu var əlbəttə ki. Bu məsələyə də nəzər yetirəcəyik. Bəziləri də deyir ki, bu çarxxanalar bağlanmalıdır. Bəs bağlanıb, bəs necə tikəcəyik biz evi? Xərxanalar bağlanandan sonra necəbəs ev itəcəyi? Əvvəllər necə tikirdilər? Palçıq tərpicdən. <laughs> Baxaq. Azərbaycan da daş xərxanalarının əksəriyyəti fəaliyyətini dayandıra bilər. Buna səbəb xərxanaların ətraf mühitə vurduğu ziyan və əhali tərəfindən şikayətlərin artmasıdır. Hazırda əksər dəkçaxanalarında bu cür köhnə vaxtı keçmiş texnikadan istifadə olunur. Bu isə burada çalışan işçilərin həyətə baxılmayan çox təhlükəlidir. Çünki bundan ani bir diqqətsiz istifadə hər an fəciəb səbəb ola bilər. Digər bir məqam isə bu texnikanın bu günün tələblərinə cavab verməməsidir. Təzə texnologiyanı icad etməsi və onu tətbiq etməsi ilə köhnə texnologiyaya ətraf mühiti çiqkiləndirəcək. Cərmeləndirirlər dərimə də o qədər cüzidir ki, o texnologiyanı işlədən sərfəli yer cərmən versin, nəinki yeni texnologiyalardan istifadənin yeni avadanlıq gətirdirsin. Son illər daş çarxxanaların sayı əhəmiyyətli dərəcədə azalır. Əgər 3 il əvvəl Azərbaycanda 800-dən artıq daş çarxxanası var idisə, hazırda bu sayı 300-ə endi. Hələ hazırda ölkədə tikinti minerallarının cari vəziyyətini qiymətləndirmək üçün intensiv monitorinq tədbirləri həyata keçirilir və dövlət mineral xammal yer istifadə agentliyi Bu mənzərədə kəsəsəndə daş karxana daxil olmaqla qanunsuz bir tələbənin pozan fəsilatçılar barədə təzdirdə görür. Şahidəyimiz göstərir ki, artıq bəzi daş karxanaları fəaliyyəti dayandırıb. Karxana ayət tiklidə qapıda artıq qıfıl var və ərazidə hər hansı bir işçiyə də rast gəlmədik. Vaxt düşmürdü, heç kim yoxdur, otaqlar bağlıdır. Nə isə nə edirsiniz? Mən iş axtararam, gəlmisəm görürəm də hardan iş tapacağam. Ağenti tərəfindən tərbindən görməz zamanı 2 kriteriya əsas götürülür. E, Monitorinq nəticələri və konvergensiya tələbləri. Ətraf mühitə ciddi ziyan vuran, əhaliyə geniş miqilli mənfi təsir göstərən ekonomistlərdə ekstra olmur. Digər tərəfdən poçan hasilatçılar arasında sərt tədbirlər görülür. Ekspertlərin sözlərinə görə hazırda daş karxanalarının hamısının bağlanması böyük fəciəyə səbəb ola bilər. Tikinti bazarında qiymətlər çox yüksələ bilər. Tətbiq olunan standartlar, ekoloji standartlar çarxanaların bazarda sayını azaldır və çarxanaların əməliyyat xərclərini yüksəldir və nəticəvi etibarilə də bu qiymətlərin yüksəlməsinə səbəb çıxarır. Qeyd etdik ki, qanuna uyğun şəkildə müasir texnologiyalarla işləyənlər fəaliyyətini davam etdirir. İzlediğiniz